Əziz dostlar, hörmətli izləyicilər, bu gün biz sizə Xırdalan şəhərinin mərkəzi Kristal Abşar 11 yaşayış kompleksində iki otaq zal studiya tipli təmirli, əşyalı, kupçalı mənzil təqdim edirəm. Yeni tikili binadır, orta mərtəbədir. Binada iki işlək lift var. Yeraltı qarajı var, qonaq otağı, mətbəx bir yerdədir, döşəməsi parketdir. Təmirli mənzildir. Gördüyünüz bütün əşyalar qiymətə daxildir. Ümumi sahə 45 kvadratdır. Baxın, bu tipdə bir proyektdir. Yəni şirkətin öz proyektidir. Soyuducu, paltaryan hamısı qiymətə daxil evin içində qalır. Mənzilin ümumi giriş qapısıdır. Burada yerləşir yataq otağı. Yataq otağından balkona çıxışdır. Balkonumuz bağlıdır, plastiklə bağlanıb. Kombisi hazır işlək vəziyyətdə. Kupça əldə hazır. Qiymət münasib qiymətdir. Belə bir dəhlizdir. Burada dəhliz şkafı yığılıb. Evdə nə görürsüz, hamısı qiymətə daxil evin içində qalır. Burada sanitar qovşağı, duş kabinası, isti soyuq suyu var. 24 saat su qaz işıq daimi var. Qiymət 87 min manatdır. Mənzil haqqında dolğun ətraflı məlumat üçün səhifədə telefon nömrəmiz qeyd olunub. Nəqd satılır, nisyə kredit yolu ilə satılmır. Zəng vurub məlumat ala bilərsiniz. Bu günə bu qədər. Sağ olun.